Bugün Qaradağlı qətliamından 29 il ötür. Erməni hərbi birləşmələri Xankəndində diskalasiya olunmuş 366-cı motatıcı alayın hərbi texnikasının və canlı qüvvəsinin dəstəyi ilə 1992-ci ilin fevralın 15-dən başlayaraq Xocavəndin Qaradağlı kəndinə hücum edib. İki gün çəkən ağır döyüşdən sonra müdafiəni yaran ermənilər fevralın 17-sində kəndi işğal ediblər. İşğal zamanı kənd tamamilə dağıdılıb. Dinc, əlyalın əhaliyə, günahsız uşaqlara, qadınlara və qocalara amansızcasına divan tutulub. Faciə nəticəsində Qaradağlıdan girov götürülən 117 kənd sakinindən 80-ə yaxını xüsusi amansızlıqla qətlə yetirilib. 6 nəfər itkin düşüb. 9 nəfərin isə şahid ifadələrinə əsasən əsir götürüldüyü sübut olunub. Şahid ifadələrinə görə əsir götürülən azərbaycanlıların 43 nəfəri Xankəndinin 2 kilometrliyində güllələnib. Sonra isə onlardan bəzilərinin başı kəsilib. Vüqar Ağayev, Baku TV.